Salam, daşınmaz əmlakınızı necə qazanmaq və yaxud satmaq bilirsiniz? Həmçinin vaxta və resurslara qənaət edərək. Cavab çox sadədir. Ev elanı nöqtə az sayt vasitəsilə. Çünki millərlə ev axtarışına çıxmaq, hər səfərində ev məlumatlarınızı yenidən izah etmək kimi əlavə dərdiniz olmayacaq. Ev elanı az saytının mənə ev tap hissəsinə keçid edərək sizə lazım olan əmlak məlumatlarını əldə edə biləcəksiniz. Beləliklə, daşınmaz əmlakı evinizdən araşdırıb arzuladığınız evə sahib olacaqsınız. Hər istifadəçi bir ay ərzində qeydiyyatdan keçdiyi nömrə ilə pulsuz 2 elan paylaşa bilər. Bundan əlavə olaraq 360 dərəcə foto və video çəkiliş xidmətlərindən istifadə edərək əmlakın satışı və kirayəsini sürətlə həyata keçirə bilərsiniz. Biz sizin əmlakınızı daha çox alıcıya çatdırmaq üçün digər satış kanallarından da aktiv fəaliyyət göstəririk. Belə ki, təkcə saytda deyil, sosial şəbəkələrdə də paylaşılmasını təmin edirik. Odur ki, elə indi ev elanı az saytının xidmətlərindən yararlanmağa çalışın.